Hörmətli dinləyicilər, bildiyiniz kimi Amerika Birləşmiş Ştatlarında artıq seçkilər demək olar ki, başa çatdı və ayın üstündə keçirilən seçkinin ilkin nəticələrini bu günləri elan etdilər və ilkin nəticələrə görə artıq Amerika Birləşmiş Ştatlarının 46-cı prezidenti Joe Biden olacaq. Və Joe Biden bu seçkilərdə demokratların namizədi kimi iştirak edirdi. İndiyə qədər Joe Biden'in demək əsas rəqibi hazır ki prezident Donald Trump idi və indiyə qədər bu istiqamətdə nəticənin ortalığa çıxmamasının əsas səbəbləri bir sıra ştatlarda hələ də seçkilərin sayılması prosesinin davam etməsi ilə bağlı idi. Və bugün bəlli oldu ki, Pensilvaniya ştatında Joe Biden seçkini udurdu və eyni zamanda Nevada ştatında udurdu və bütövlükdə götürəndə bu Joe Biden'i irəli çıxartdı və son nəticədə Joe Biden üçün lazım olan, yəni Amerika prezidenti olmaq üçün lazım olan 270 elektoral səsə qarşı 290 səs toplandı. Baxmayaraq ki, hələ 2 dənə ştatda seçkinin yekun nəticələri bəlli deyil. Bu, Georgia ştatıdır və eyni zamanda Şimali Karolina ştatıdır. Ştatların birində Joe Biden, o birisində isə Trump irəlidədir. Amma bugün hətta hər ikisini Trump belə qazansa, yenə də Joe Biden'in prezidentlik qələbəsini onun əlindən ala bilmir və bununla da demək olar ki, Joe Biden Amerika Birləşmiş Ştatlarının 46-cı prezidenti olacaq. Bu seçkilərin bir sıra özəllikləri var idi. Bu seçkilər ilk dəfə olaraq göstərdi ki, Amerika Birləşmiş Ştatlarında daha yüksək iştirakçılıqla seçki keçirmək mümkündür. Çünki indiyə qədər Amerikanın seçki tarixində heç bir namizədin xeyrinə 75 milyona qədər səs verilməmişdi. Bunu Joe Biden elədi və indiyə qədər ümumiyyətlə seçki nəticəsində yığılmış səslər 70 milyondan az idi. Hal-hazırda isə Joe Biden'ə demək olar ki, 75 milyona qədər Amerika Birləşmiş Ştatlarının vətəndaşları səs veriblər. Başqa bir özəlliyi ondan ibarətdir ki, bu seçkilərdə 100 milyondan çox Amerika Birləşmiş Ştatlarının vətəndaşları poçt vasitəsilə öz səsini verdi. Bu, bilirsiniz ki, bu pandemiya ilə əlaqəli məsələdir və ona görə deyilə seçkin nəticələri həmişə olduğu kimi seçkinin ertəsi günü deyil, seçkidən keçən 4 gündən sonra bəlli oldu. Çünki bir çox ştatlarda artıq o poçtla gələn səslərin sayılması prosesi əlavə vaxt tələb edirdi və bu 100 milyondan çox adam da öz səsini poçt vasitəsilə çatdırdı. Birləşmiş Ştatlardakı yeni prezidentin hansı demək olar ki, gələcək üçün təsirləri ola bilər. Təbii ki, demokratlar və respublikaçılar həm daxili, həm də xarici siyasətdə başqa hədəflər, başqa prioritetlər müəyyənləşdiriblər. Məsələn, deyək ki, daxili siyasətdə vergi məsələsi bunlar üçün önəmli məsələdir və geri gəlmişdən qeyd edeyim ki, məhz elə Trump-la müqayisədə Biden'in vergi islahatı da fərqli idi. Yəni ki, Biden daha yüksək vergi qoyulmasını tələb edirdi, həm kiçik sahibkarlığa, həm də ki, iri sahibkarlığa. Və digər bir tərəfdən Biden'i Trump'dan fərqləndirən cəhətlərdən biri həm də Amerika Birləşmiş Ştatlarında neft hasilatına, qaz hasilatına münasibətdir. Ümumiyyətlə, demokratlar neft və qaz hasilatının artırılması yox, onun azaldılmasını istəyirlər və ona nail olmağa çalışırlar. Amma bilirsiniz, bu daxili siyasətdə baş verənlərdə həm də Amerika Birləşmiş Ştatlarının digər institutlarının kifayət qədər iştirakı olur, o cümlədən Senatın da və bu prosesdə həm də deyərdim ki, nümayəndələr palatasının da əhəmiyyətli rolu var. Ona görə biz seçkiyə yalnız prezidentin kim olmasının nöqteyi nəzərindən yanaşmalı deyilik, həm də baxmalıyıq ki, bu seçkilər nəticəsində nümayəndələr palatası və Senat necə formalaşır. Bilirsiniz ki, ayın üçündə həm də nümayəndələr palatasına və Senada onların deməli 50%-ə qədərinin seçilməsi istiqamətində seçkilər keçirilmişdir. Və nəticə nədən ibarətdir? Senatın nəticələri demək 46 indiyə qədər yeri demokratlar götürüb, 48 yeri respublikaçılar götürüb. Bütünlükdə 100 yerdir, amma bəzi dairələrdə, bəzi ştatlarda hələ də seçki yekunlaşmayıbdır. Ümumiyyətlə, bir partiyanın daha böyük çoxluğa nail olması üçün 51 yer götürməsi vacibdir ki, yəni ki, o çoxluğu da nəzarətdə saxlaya bilsin. Hal-hazırda qeyd elədiyim kimi, Senata olan seçkilərin nəticəsində respublikaçıların 48, eyni zamanda demokratların 46 yeri var. Nümayəndələr Palatasına gəlincə, Nümayəndələr Palatasına olan seçkilər göstərdi ki, burada demokratlar irəlidədir, yəni demokratlar 214 səs, respublikaçılar isə 195 yer götürüblər.
Çoxluğa nail olmaq üçün 228 səs tələb olunur, 218 səs tələb olunur və 218 səsin yığılması yəqin ki, demokratlar üçün çətin olmayacaq və çox böyük ehtimalla aşağı palatada, yəni nümayəndələr palatasında demokratlar 218 səsinə çoxluğa nail olacaqlar. Ola bilər ki, senatda da demokratların, demək, respublikaçıların çoxluğu ələ götürməsinə imkan verməsin və baxmayaraq ki, azlıqda qalacaqlar, amma belə deyək ki, respublikaçılar özləri də çoxluğa nail ola bilməyəcək. Ona görə düşünürəm ki, növbəti dövr demokratların istədiklərini həyata keçirmək üçün daha əlverişli bir şərait yaranacaq. Çünki prezident demokrat olacaq, demək, nümayəndələr palatası əsas çoxluq demokratlardan ibarət olacaq. Senatda respublikaçıların çoxluğu olsa da onlar, demək, üstünlüyü olsa da çoxluğa malik ola bilməyəcəklər və bu da həm də Amerikanın yeni dövrü üçün yeni bir siyasətin həyata keçirilməsinə imkan yarada bilər. Amerika qanunlarına görə Amerikanın hazırki prezidenti yanvar ayının 20-sinə kimi öz vəzifəsini icra edəcək və bu dövrdə təbii ki, yeni prezident, seçilmiş prezident proseslərdə iştirak eləməsə də amma müəyyən bir hazırlıq tədbirləri həyata keçirilir və seçilmiş prezident öz vəzifələrinin icrasına 2021-ci ilin yanvarın 20-sindən başlayır. Seçilmiş prezidentin, yəni söhbət Joe Biden'in demokratların namizədi olaraq qələbəsindən gedir. Seçilmiş prezidentin xarici siyasətdə yəqin ki, daha çox dəyişiklər etmək planı var. Çünki seçilmiş prezidentin ümumiyyətlə baxışları, xarici siyasətlə bağlı prioritetləri hazırki prezidentlə müqayisədə kəskin fərqlənir. Məsələn, hazırki prezidentin Rusiya ilə müəyyən mənada yaxşı əlaqələrin olduğunu iddia edənlər var idi, amma deyərdim ki, seçilmiş prezident, yəni Joe Biden ümumiyyətlə Rusiya münasibətdə çox aqressiv bir mövqeyə malikdir. Eyni zamanda hazırki prezident Çinə münasibətdə aqressiv bir mövqeyə malikdir. Amma seçilmiş prezident də Çinlə münasibətlərin daha da yaxşılaşdırılmasına səy göstərir və Çinlə müəyyən mənada münasibətlərin aqressiyasını, xüsusilə də ticarət müharibəsinin aradan qaldırılmasına doğru müəyyən təklifləri irəli sürübdür. Azərbaycana gəlincə, yəni bu prezident seçkilərinin Azərbaycanda ki vəziyyətə və bütövlükdə Qarabağ münafisəsində təsirlərinə gəlincə, onu deyə bilərdim ki, prezident seçkiləri təbii ki, Azərbaycana münasibətdə də müəyyən yeniliklər gətirə bilər. Yəni, bu seçkilərin nəticəsində qalib gəlmiş komanda daha çox demokratiya, insan haqlarını önə çəkən bir komandadır. Eyni zamanda bilirsiniz ki, demokratlar həm də erməni pərəst mövqədə olublar və ermənilərin bu partiyada müəyyən bir mövqeyi var. Mən demirəm ki, əhəmiyyətli bir mövqeyi var, amma ermənilərin təsir imkanları deyək ki, daha çoxdur demokratlara, nəinki respublikaçılara. O baxımdan da müəyyən mənada prosesə gələcəkdə yəqin ki, biz nəzər salacaq. Mən inanmıram ki, Amerika dərin dövlətdə orada ermənilərin təsiri ilə əhəmiyyətli dəyişiklər olsun, amma tarixən demokratlar ənənəvi olaraq ermənilərə yaxın olaraq partiya hesab olunubdur və bu baxımdan da yəqin ki, müəyyən təşəbbüslər olacaq, amma inanmıram ki, bu təşəbbüslər dəstəklənsin və inanıram ki, biz yanvar ayının 20-sinə kimi təbii ki, demokratların artıq öz namizədini, seçilmiş prezidentini ayda göndərənə qədər biz Qarabağ münaqişəsi ilə bağlı və digər məsələlərlə bağlı Azərbaycanın xeyrinə, onun deyək ki, ədalətli mövqeyinə uyğun şəkildə problemlərimizi həll edəcəyik və o baxımdan da mən bütövlükdə gələcəkdə hətta nəzərə alsaq ki, Azərbaycan İranla qonşudur, Rusiya ilə qonşudur, Amerika Birləşmiş Ştatlarının Azərbaycanla bağlı siyasətində əhəmiyyətli dəyişikliklər gözləmirəm və inanıram ki, Qarabağ məsələsində də bizim ədalətli və haqq mövqeyimizi dünya ictimaiyyəti daha çox dəstəkləyəcək nəinki ermənilərin.